Bəli, əziz tamaşaçılar, bir daha sabahınız xeyir olsun. Atı və səhəri daha bir Skype bağlantısı ilə davam etdiririk. Azərbaycanın ilk və yeganə kontratenor səs tembri ilə ifa edən opera sənətçisi, əməkdar artist İlham Nəzərov bizimlə bağlantıdadır. Salam, sabahınız xeyirli olsun İlham bəy. Xoş gördük sizi. Biz bilirik ki, siz də karantin qaydalarına riayət edib evdə oturursunuz. Ümumiyyətlə, vaxtınızı necə keçirirsiniz? Bax, bu haqda bizə məlumat verərdiniz. Sabahınız xeyirli olsun. Təşəkkür edirəm dəvətiniz üçün, bizi yad etdiyiniz üçün. Karantin günlərində mən də bütün Azərbaycan vətəndaşları kimi və bütün dünya əhalisi kimi, insanlar kimi evdə keçirirəm. Vaxt demək olar ki, tez keçir. Çünki səhərdən mənim tələbələr, şagirdlərlə onlayn dərslərim başlayır və dissertasiyamı yazıram. Çünki bilirsiniz, mən Bakı Musiqi Akademiyasının doktorantıyam. Kitablar yazıram, daha sonra Almanya ilə Skype əlaqəsi ilə iyul ayında inşallah baş tutacaq tamaşama hazırlıq görürəm dijorlarını. Yəni bir səhər açılır, bir axşam açılır. Eyni karantindan öncəki həyat indi də evdə davam edir. Yəni hiss eləmirəm o boşluğu. Aha. Tamaşaçılarımız yəqin bilir ki, İlham bəy bir neçə müddət öncə O Səs Türkiyə yarışmasında biz görmüşdük, izləmişdik və orada çox maraqlı məqamlarla qarşılaşmışdıq. Bax, bu haqda qısa olaraq məlumat almaq istərdik sizdən. O Səs Türkiyəyə, bəli. Amma öncə bir çarxa baxaq. O Səs Türkiyəyə 2017-ci ildə qatılmışdım. İlham bəy, öncə bir çarxa biz baxaq, sonra davam eləyərik. Bəlkə ilk olaraq baxaq çarxa, sonra təbii ki, bu haqda ətraflı danışacaq. İzləyək. Sən devam et. Nereden söyledin sen şimdi? Bu ton mu? Bir su alabilir miyim ben? Nereden açtım ben bu şeyi başıma? Kontratenöre de selamlar olsun. Ötünü alıyor oradan. Kime? Ötünü alıyor. Bəli, doğrudan da çox gözəl görüntülər idi, izlədik. İlham bəy, istərdik yarışda olan təəssüratlarınızı bizimlə bölüşəsiniz. Yarışlar çoxluq təşkil edir. Artıq
bir yarışın təəssüratlar. Yadımda qalanları sizinlə bölüşüm. Buyurun. Yadımda qalan təəssüratlar əlbəttə ki, gözəl təəssüratlardır. Sonluğun necə olmasından asıl olmayaraq, bilirsiniz ki, sonluqda qardaşlar tərəfindən haqsızlığa məruz qaldım. Ancaq gözəl oldu mənim üçün. Ən azı bir klassik müğənninin, Azərbaycanı opera ilə tanıdan bir müğənninin estradada özünü sınaması oldu və məncə də uğursuz olmadı. Və beləliklə tamaşaçılar da daha çox tanımağa başladılar və daha çox kütlə artdı. Və estradanı sevən insanlar daha sonra klassikaya doğru yönəlməyə başladılar. Mən baxdım, məsəl üçün, o yarışdan sonra, o Səs Türkiyədən sonra artıq bir çox insanlar YouTube kanalında mənə abunə oldular və Facebook, sosial şəbəkələrdə abunə oldular və klassik musiqini də dinləməyə başladılar. Yəni, təəssüratlarım çox gözəldir. Əlbəttə, bu yarışlar bir ifaçı üçün çox önəmlidir. Onun nəticəsi necə olmasından asılı olmayaraq önəmlidir. Və mən çox sevinirəm ki, mən O Səs Türkiyədə iştirak eləmişəm. Və görürsünüz, siz də başlayanda O Səs Türkiyə ilə başladınız. Baxmayaraq ki, mənim ondan öncə daha önəmli müsabiqələrim var. Burada dünya kontrtenorları arasında, yəni səs opera ifaçıları arasında birincilik, ikincilik, vokal müəllimləri üzrə dünyada 45 yaşa qədər birincilik, Müslüm Ağamay müsabiqəsinin birinciliyi və onlarla belə müsabiqə var. Demək ki, tamaşaçımıza daha çox bu janr yaxındır və nə xoş əgər insanlarımız dinləyib və seviblərsə. Təbii ki, doğrudan da bu böyük səsküyə səbəb olan bir layihə idi ki, hər kəs düşünəm ki, bunu izləyirdi. Amma sizə dərin təşəkkürümü bildirəm mən sona görə ki, məhz belə layihələrdə klassik musiqini insanlara sevdirirsiniz. Buna görə xüsusi olaraq sizə dərin təşəkkürümü bildirəm və sizdən bir ifa istəyərdi eşidək. Mümkündür mü? İfa? Əlbəttə. Əsiz anam, Azərbaycan, sənə bağlıyam, Azərbaycan, ömrümün mənasısan, qardaşlıq dünyasısan, anamın anası sən Azərbaycan. Ömrümün mənası sən, qardaşlıq dünyası sən, anamın anası sən Azərbaycan. Ey əziz anam Azərbaycan. Bravo, bravo. Doğrudan çox gözəl, möhtəşəm bir ifa idi. İlham bəy, çox sağ olun. Sizə təşəkkürümüzü bildiririk, minnətdarıq və sizə əlbəttə ki, yaradıcılıq uğurları arzulayırıq. Sizin yeni-yeni uğurlarınızı, işlərinizi hər zaman efirlərdə görmək istəyərik. Ona görə də sizinlə yenidən görüşmək ümidilə sizinlə sağollaşırıq. Özünüzə yaxşı baxın, bir daha görüşmək ümidilə. Çox sağ olun, təşəkkürümüzü bildiririk. Və əziz tamaşaçılar, qeyd etmək istəyirəm ki, Skype bağlantısında qonağımız Respublika əməkdar artisti İlham Nəzarov idi. Bir daha dərin təşəkkürümüzü bildiririk. Biz sizə